Siz əzizlərimizə salam ərz edirəm. İnsan həmişə qəhrəmanlarını qüdrətli adamlar fərz edir, möhkəm adamlar fərz edir və onlar haqqında hazır deyil ki, heç bir şikast, heç bir zəf qəbul etsin. İnsan həmişə çalışır ki, sevdiyi qəhrəman həmişəlik olsun, ölüm üzü görməsin. Çünki insan gözündə ölüm lap böyük şikastdir. Ona görə də belə adamlara İsa'dan bir qəhrəman yaratmaq o qədər də asan deyil. Çünki İsa bu dünyaya elə ölmək üçün gəldi. Səbəbsiz deyil ki, çox adam bu mətləbin anlamasında aciz qalır. İnsan fikrində bu mətləb ki, bir adam bu dünyaya canını fəda etmək üçün gəlsin, ağlasığan bir mətləb deyil. Amma bizi narahat edən ancaq İsa'nın ölümü yox. Onun necə o rüsvayçılığla çarmıxa çəkilməsidir. Bunu onun üçün deyirəm ki, elə birinci əsrdən bu mətləb onu eşidənlərə ya axmaqlıq gəlirdi, məsələn qeyri-yahudilərə, ya da böyük bir əhanət kimi onları narahat edirdi. Məsələn, yahudilər. Heç kəs çarmıxa çəkilmiş bir qurtarıcıya inana bilmirdi. İndi də belədir. Biz hər şeyə hazır inanaq. İsa'nın Bakirə Məryəmdən doğulmasına, İsa'nın müqəddəs ruhdan anadan olmasına, onun böyük-böyük möcüzələrinə, hətta ölü adamı diriltməsinə belə. Onun göyə pərvərdigarın yanına qatdığını da rahatca qəbul edirik. Amma onun ölümündən danışanda yox. Bu bizi narahat edir. Qəbul edə bilmirik. Fikir edirsiniz, niyə belədir? Qoyun, Pulos Həvarinin yazdığından sizə bir cümlə oxuyun. Pulos belə yazır. Lakin biz çarmıxa çəkilmiş Məsihi vəz edirik ki, yəhudilərə büdrəmə səbəbi Yunanlılara da axmaqlıq gəlir. Necədir sözə davam vermədən bir ilahi işləyir? Çağırıram Merhamet elini uzatmana zeyfe Sevginle beni yazaret Ya Rab gaya Zeyflikte gücüm sen Beni kurtar Ya Rab Ümidim sen Belenim yere gelmez Benim ağzım seni izlemek Ebed edek Sen yakşısın, sen güzelsin Sen yakşısın melek Sen yakşısın, sen güzelsin Sen yakşısın melek Merhamet elini uzat mene zeyfe Sevginle beni azar et Ya Rab gaya Zeyflikte gücüm sen Beni kurtar Ya Rab Ümidim sen Bellerin yere kalmaz Benim ağzım Seni izlemek ebed edek Sen yakşısın Sen güzelsin Sen yakşısın Mene Sen yakşısın Sen
güzel, sen güzel, sen yakışırsın bana. Ümidim sen, birilerin yere gelmez. Benim arzum seni izlemek hep ederek. Sen yakışırsın, sen güzelsin, sen yakışırsın bana. Sen yakışırsın, sen güzelsin, sen yakışırsın bana. Niyə belədir və niyə belədir? Bu suala cavab vermək üçün lazımdır əvvəl sizə biraz o zamanın çağrımxa çəkmə barəsində danışım. İnsanların çağrımxa çəkilməsini Rumlular dəbs aldı. O zaman Rum çox qüdrətli bir məmləkət idi və onların bu dəbi müxtəlif xalqlar arasında da dəb oldu. Çağırmağa çəkilmək hər şeydən çox siyasi və nizami bir cəza idi. Rumlular fəqət asi olan qulları, lap böyük caniləri və Rum imperatorusunun ziddinə qalxan təhlükəli yağıları bu ölümünə cəzalandırırdılar. Rum vətəndaşı əsla çağırmağa çəkilməzdi. Doğrudan da bu ölüm çox işkəncəli və dəhşətlidir ki, normal şəklində ayrı işkəncələrlə də həmrah olurdu. Çağırmağa çəkilmiş adam anən ki ölmürdü. Saatlar bəlkə neçə gün əzab çəkirdi. Çağırmaq fikri hətta böyük canilərin də bədənini lərzəyə salırdı. Ancaq işkəncəli olduğuna görə yox. Onun ictimai həqarətinə görə də. Çağırmağa çəkilənləri elə yerlərdə çağırmağa çəkilirlər ki, hamı onları görə bilsin. Məsələn, təpə başında və medyada meydanlarda. Bir adamı gözlərin qabağında lüt çağırmağa çəkmək lap böyük həqarət sayılırdı. Ondan savayı. Çox zaman məhkum çarmıqdan endirilib dəfn olunmurdu. O qədər çarmıq üstündə qalırdı ki, vəhşi heyvanlar üçün, göyün quşları üçün xorək olur. Və beləcə təhqir etmək lap üstün yerinə yetişirdi. Bu cəza o tərbiyəli rumlular ictimasında o qədər pis idi ki, hətta onu ağıza da gətirmirdi. Necə ki, tarixi mədrəklər görsədir, 3-cü əsrdə çağırmaq kəlməsi hər şeydən çox bir yamanmış. İndi bu sözlərin işığında Rumluların əksül əməllərini düşünün, o zaman ki, Məsihilər dünyanın xilaskarını və kainatın Rəbbini bir yəhudi adam tanıtdırırlar ki, elə onların əlləri ilə çağırmağa çəkilib. Bu söz onlara ancaq axmaqlıq gəlirdi. Kim belə bir pis sözün qabağında sakit dura bilərdi? Thank you.
Bunların hamısını Yahudiler de bilirdiler ve onlar için ayrı bir mətləb de var idi ki, çağırmıxa çekilmeyi lap pis ve kifir edirdi. Kulos Havari yazdığı mətləbdə çox açıq görsədir ki, İsa Məsihin çağırmıxa çəkilməsi onlar üçün büdrəmə səbəbi və ya böyük bir əhanət idi. Yahudilərə elə gəlirdi ki, İsa onların əsrlər gözlədiyi moud olan Məsih ola bilməz. Onlar güdrətli bir padişahın dalınca axtarırdılar ki, onları Rumluların əlindən qurtarsın və millətlər arasında onları hamıdan üstün və başı uca etsin. Onlar buna can atırdılar ki, Süleyman padişahın o şövkətli dövrünü təzədən görsünlər. Və nə qədər İsanı artıq tanıyırdılar, o qədər də artıq yəqin tapırdılar ki, bu adam gözlədikləri o Məsih deyil. Daim ondan xariqüladə əlamətlər istəyirdilər ki, onun moud olan Məsih olduğunu sübut etsin. İsa onların bu istəkləri qabağında bir zaman belə cavab verdi. Bu zinakar və pis nəsil gör necə əlamət axtarır, lakin onlara heç əlamət verilməyəcək, məgər Yunus peyğəmbərin əlaməti. İsa burada öz ölüm və dirilişinə işarə edirdi. Onun bu sözü görürük ki, bahis olur, bir iddə qəzəblənsin, bir iddə də onu istehza etsin. Amma İsanın çarmıxı onların gözündə özü böyük bir rüsvayçılığa döndü. Çünki öz dini məktəblərində elə öyrənmişdilər ki, hər şəkildə dardan asılmaq lənətdir. Asılan da məlum bir adam. Müqəddəs kitabın əti qəhdində belə yazılıb, ağacdan asılan adam məlumdur. Çarmıxa çəkilmək onların nəzərində lap böyük rəzillik idi və hər şeydən çox pərverdicarın qəzəbini görsədirdi ki, o insanın üstünə gəlib. Ona görə də İsanın şagirdləri, baxın, necə cürət edirdilər onların moud olan məsihlərini çarmıxa çəkilmiş bir adam elan etsinlər. Lakin əhanət bundan da irəli gedir. Çarmıx başqa bir işlə görür. Biz məğrur və kibirli insanların ürəyini ıldırım kimi vurur. Yaddan çıxartmayın ki, İsanın həvariləri çarmıxdan gözəl və sevimli bir dini sembolu kimi danışmırdılar. Onlar ondan danışanda onu işkəncəli bir ölüm təsvir edirdilər. Onlar daim insanlara xatırladırdılar ki, İsa adi bir ölümlə ölmədi, əzablı və həqir bir ölümlə öldü. İsa əti qəhdin peyğəmbərləri kimi yaşayıb qocalıq illərində ölmədi. O qul bir adam kimi həqarət altında öldü. Və bizim hamımıza belə xitab olunur ki, İsanın bu ölümü bizə tarının əfvini mümkün etdi. Görürsünüz necə bu söz insan məzhəbini bünövrədən yıxır? Necə heç kəsə bu imkanı qoymur ki, fikr etsin öz yaxşı əməlləri ilə tarı dərgahında günahlarının bəxşişini ala bilər? Və bizi narahat edən də elə budur. Bu bizə bunu deyir ki, bizim üçün heç bir ümid qalmayıb, məgər tarının öz rəhməti və o şəxs ki, onun tərəfindən göndərilir. Ona görə göndərilir ki, gəlib bizim əvəzimizdə əzab çəksin və ölsün. Baxın, bunu eşidən zaman bizim içimizdə bir ziddiyyət qalxır. Etiraz edib deyirik. Bu söz yəni nə? Məqsədim budur ki, mənim bu qədər dini ayinləri yerinə yetirməyim, bu qədər əxlaqi olmağım, bu qədər əxlaqi üsullarım
Pərvərdigarı razı etmir. Məqsədim budur ki, mən Tanrının bəxşişinə bir hədiyyə kimi sahib ola bilərəm və günahlarımın bağışlanması üçün əbədə kimi İsa'ya borclu qalacağam. Bəli, bu dəqiqən o mətləbdir ki, İncil deyir. Çox adamlar buna zid çıxırlar, çünki bunu qəbul etmək tələb edir ki, adam başı aşağı olsun. Özünü alçatsın, kibirdən əl götürsün. Ondan ötürü də çox adamlar deyirlər, yox, yox, bu küfrdür. Bizim çarmıxa çəkilmiş İsa'ya ehtiyacımız yoxdur. Əgər belədir, bəs necə Məsihiyyət Rum İmparatorusunu qılınçsız, müharibəsiz dizə gətirdi? Bilirsiniz, niyə? Çünki elə bu axmaqlıq və əhanət öz içində Pərvərdigarın qüdrətini saxlayır. Ona inanan adamlar axmaq olmurlar, zəlil olmurlar. Onlar təzə bir həyata sahib olurlar. Onlar Tanrının bəxşişini təcrübə edirlər və onun qüdrətini ki, onları əsir etdiyi hamı zəncirlərdən onları azad edir. Bu adamların həyatında gələcək haqqında ümid yaranır və elə bir şadlıq ki, qadir edir onlar həyatın hamı çətinliklərində möhkəm dayansınlar. Bu adamlara İsa'nın çağırmıxı sevginin möcüzəsidir ki, necə İsa biz insanların günahlarından ötürü ölümü həm də o həqir ölümü qəbul edir ki, beləcə bizim günahlarımız bağışlansın və Tanrının övladları ola bilək. Çarmıx Tanrının bizə olan sevgisinin əlamətidir. Dostum, Pərvərdigar səni də belə sevir. Gör Pulos həvari nə deyir? Haşa ki, mən Rəbbimiz İsa Məsihin çarmıxından başqa bir şeyə fəxr edeyim. O çarmıx vasitəsilə dünya mənim üçün çarmıxa çəkilib, mən də dünya üçün çarmıxa çəkilmişəm. Uca Tanrı zaman yetti, öz oğlunu şərəfləndir. Oğul sözə əməl etdi, indi onu qüvvətləndir. Ona verdin böyük qüdrət, bəxş eyləsin sonsuz. Həyat səndən alıb hədsiz cürət, dünyaya gətirsin nicat. Mənə sonsuz sevgi verdin, insanlarla olun deyə, sənin sözlərinlə getdim ölümdən əbədi. Mənə sonsuz sevgi verdin, insanlarla olun deyə,
senin sözlerinle gittim ölümden abadiye. Hakikattir senin sözün, insanlığı sen saf ele, onu kurban verdin özün, bu şerefi tamam eyle. Ben sendeyim, sen de mende, dünya tanımadı seni. Kim beni kabul eden de kabul eder iradeni. Mene sonsuz sevgi verdin insanlarla oğlum diye. Senin sözlerinle gittim ölümden ebedi. Sevgi verdin insanlarla.